Qul al, azad deyirəm. Özünü yorma kişi, mən düzələn zat deyirəm. Mən xatırlayıram ki, Azərbaycanda yaşadığım vaxtda hökumətin də səyinə, xalqın beyninə bir aşağıla, öz gücünə inamsızlıq sirayət edilmişdi. Biz bunu nədə görürdük? Məsələn, gürcülər inqilab edirdi, ondan özümüz sınırdıq. Gürcülərə paxıllıq edirdik, amma deyirdik, gəlin qardaş, bəlkə bizdə eləyək, deyirlər ki, yox, bizdən olmaz. Orta Asiyada bizlə eyni qədəri yaşayan qırğızlar dəyişiklik edirdi, yenə fərəhlənirdi onlar üçün, amma yenə də o düşüncə deyirlər ki, yox, hər yerdə ola bilər, amma biz başqayıq. Azərbaycanlılar dünya bu inkişaf siklindən kənarda qalıb, bizi başqa analar doğub, bizim qanımız, əzələmiz, düşüncəmiz başqadır. Mən öyrənmək istəyərdim ki, bax, son proseslərdə necədir? Bax, yenidən qonşu Ermənistanda dəyişikliklər oldu, dünyada, Afrikada dəyişikliklər oldu. Öyrənmək istəyirəm, bax, siz indi ictimai fəalsınız, daha çox insanlarla birbaşa təmasdasınız. O kompleks bizim beynimizə yeridilən və bizi itayətə, süslüyə sövq edən kompleks hələ də dururmu, hələ də əvvəlki gücündədir, yoxsa bu istiqamətdə də nəsə dəyişiklik olduğunu deyə bilərik? Bilirsiniz, ümumiyyətlə, bu mən düşünürəm ki, Azərbaycandakı ən böyük problemimiz elə məhz o Azərbaycan xalqının öz gücünə inanmaması və bizdən bir şey olmaz anlayışıdır. Və bunun da kökləri çox dərindir, təbii ki, burada bunun həm tarixi şuurla əlaqəsi var, bizim ümumiyyətlə dövlətçilik ənənəmizi, dövlətə münasibət məsələləri, bu təbii ki, çox bir qədər geniş bir məsələdir, amma müasir dövrümüzə gətirdikdə Azərbaycan xalqında müəyyən mənada o milli üstünlük kompleksinin olmaması və bunu yaradan səbəblər, amillərin hələ də qalması, müəyyən təbii ki, dediyim kimi, hələ də müəyyən o yaraları, o bizim bətnimizdə çox qorxunu bəsləyir. Bunu açıq danışmaq lazımdır Azərbaycan xalqının. Amma dediyim kimi, məsələn, mənim son dövrlər danışdığım insanların bir çoxunda bu belə getməz anlayışı artıq yavaş-yavaş bizdən bir şey çıxmaz kompleksinin, necə deyərlər, o aşağılı kompleksinin önünə keçməkdə başladı. Hə, insanlarda hələ də bu belə getməz haqqındakı təsəvvür mücərrəddir. Və ona sual verəndə ki, məsələn, mən bəzən danışam ki, sizcə necə gedəcək, necə olacaq, nə dəyişəcək, o hələ buna konkret olaraq bir cavab verə bilmir. Amma artıq fərqindədir ki, belə getməyəcək. Bilirsiniz, bu fərqindəliyin olması məndə artıq müəyyən ümid yaradır. Çünki necə gedəcək, bəs yaxşı, belə getməyəcəksə, necə gedəcək sualı da doğandı, o artıq o sorğulamağa başlayacaq və bunun necə getmək yollarının da, necə deyirlər, artıq bir karkazını beynində quracaq. Bilirsiniz, xalq balaca bir qüvvə deyil, xalq böyük bir enerjidir. Və o bir yerə gəlmək enerjisi, toplanmaq enerjisi, axı, bilirsiniz, biz Azərbaycan xalqından çox cileylənirik də, təbii ki, bizim bəzən xalqımız adına və özümüzdən də cileylənməliyik. Bizim çox bunu açıq danışmaq lazımdır. Biz bəzən xalq deyəndə özümüzü, məni tutaq ki, Zümrüd Yağmuru özümüzdən uzaqda görməməliyik. Mən də bu xalqın bir parçasıyam, mənim də müəyyən komplekslərim var. Biz demək lazımdır. Ümumiyyətlə, edirlər yox, biz edirik deyə deməkdə. Biz, axı, Azərbaycan xalqı, yəni mən də onunla birlikdə. Axı, biz həm də 88-ci ilin proseslərində o xalq enerjisinin nə olduğunu görmük, dadmış bir xalqıq. Düzdür, o proseslər sona qədər olmadı, amma biz bəlkə, mən bəzən insanlarla ünsiyyətdə olanda deyirəm ki, bəlkə biz indiki bizim gəldiyimiz nöqtədən yox, bir an geri gedək və 88-ci ilin o xalq enerjisini bir də hiss edib oradan başlayaq, biz bir də cəhd eləyək. Çünki bilirsiniz, hər dəfə də mən tutaq ki, açığı sizə deyim, Ukraynanı nümunə gətirirəm. Çünki bəzən deyirlər ki, bizim xalqda alınmadı, ona görə xəyal qırıqlığı yaratdı. Mən hər dəfə Ukraynanı gətirirəm ki, Ukraynada da narinci qılabdan sonra müəyyən proseslər oldu. O xalq, o iqtidar özünü müəyyən mənada doğrultmadı. Amma görürsünüz, Ukrayna xalqı özünü sizin Azərbaycan bizim kimi, sizin deməyək, bizim kimi özünü necə deyil, o torpağı dincə qoyan kimi xalq özünü dincə qoymadı.
yenidən qaynatdı prosesləri. Cazə verin, mən də bu Fransadan nümunə gətirim, elə Fransada olumu. Əzizlər, Fransa 5-ci Respublikasında yaşayır. Bax, bugünkü Fransa və deyək ki, onların əziyyəti də bizdən çox olub. Kralların başını kəsiblər. İndi mən heç kimi baş kəsməyə çağırmıram, amma çox böyük qurbanlar hesabına, çox böyük hətta məyusluqlar olur. Respublikanı qurublar, alınmayıb, nə qədər insanlar həyatını itirib, sürgünlər görüblər, dar ağacına çəkiliblər, amma o insanların içindəki his, Respublika ideyasına inan, insanların qətiyyən əlindən, əlin qolun soyutmayıb. Bəli, biz müvəqqəti olaraq biz bir gəlib tiraniyə urcaq olmuşuq, amma Zümrüd xanımın da dediyi kimi qonşu dövlətlərin tarixi, həm özümüzün yaxın tariximiz, 89-cu il çox uzaq deyil, hər kəsin ailəsindən orada iştirak eləyən, o enerjini hiss eləyən ən azı bir nəfər var, bax bizi bu izləyənlər. Və biz ora qayıdıb yenidən özümüzü səfərbər eləmək, layiqli dövlətimizi qurmaq üçün çalışmalıyıq. Bilirsiniz Natiq bəy, Azərbaycan xalqı, ümumiyyətlə biz bir şeyi artıq özümüz üçün tamamilə aydın etməliyik ki, bu ölkədəki prosesləri, dəyişiklikləri bizim əvəzimizə heç kim etməyəcək. Nə qərb edəcək, nə şərq edəcək, nə iqtidar edəcək. Yeganə güc Azərbaycan xalqıdır. Necə biz, tutaq ki, Sovet imperiyasının çöküşündə bir xalq kimi böyük bir rol oynadıqsa, İlham Əliyev iqtidarı axı Sovet imperiyası qədər güclü bir iqtidar deyil. Dünyanın yarısını tutmuş bir iqtidar, bir güc sahibi, böyük, eyni zamanda böyük bir ideologiya dayanan bir dövlətin sarsılmasında Azərbaycan xalqı o böyüklükdə bir rolu oynaya bilirdisə, nəyə görə heç bir ideologiyası olmayan, sədaqəti olmayan, yalnız talamaq və ölkəyə sex kimi baxan, bugün bir balaca necə deyirlər, üstünə bərk qışqıranda çamadan əhvariyyəsində olan bir iqtidarı niyə biz öz gözümüzdə bu qədər böyütmüşük? İndi sizi əmin edirəm. Yəni bu iqtidar bizim hesab etdiyimiz qədər böyük deyil. Biz bir şeyə nə qədər necə yanaşırıqsa, o odur. Bizim yanaşmamızdadır. Bilirsiniz, mənim Azərbaycan xalqından ünsiyyətdə mən bir şey demək istəyirəm. Çox gözəl bir reklam çəkmişdilər qorxularına üstüncə. Qızdım, qara bəbirlə üz-üzə dayanıb, qorxur. Amma onun üzərinə atıldığı anda o dağılır. O qara vəhşi bəbir dağılır. Yəni, mən sona baxanda deyirdim ki, görəsən, nə olardı ki, Azərbaycan xalqından hər kəs evində, bax, bu an televizorun qabağında olsun və başa düşdün ki, bax, o həmin panter, qara bəbir şəklində gördüyü Azərbaycan iqtidarının üstünə gedəndə, inanın ki, o toz zərcəcikləri qədər acizdirlər bu xalqın qarşısında. Çünki tarix doludur. Tarix doludur belə, bundan da güclü, amansız tiranlarla, necə yerlə yeksan olmasınla doludur. Nəyin hesabına? İqtidar, qərbin, kənardan gələn qüvvələrin, müxalifət liderlərinin, lider axtarışının, bütün bunlar hamısı, bilirsiniz, bəhanədir və müəyyən mənada Azərbaycan iqtidarının əlinə oynayan səbəblərdir, bəhanələrdir. Onlar da məhz bunu istəyirlər ki, Azərbaycan xalqı düşünsün ki, bizdə lider yoxdur. Onlar da məhz onu istəyirlər ki, Azərbaycan xalqı özündən bədgüman olsun ki, bizdən heç nə çıxmaz. Onların gücü çünki bundadır. Onlar niyə güclərin üstünə güc gətirməsinlər ki? Niyə Ramiz Mehdiyev çıxıb deməsin ki, Azərbaycan xalqı demokratiya hazır deyil? Niyə İlham Əliyev çıxıb deməsin ki, Azərbaycanda saqqallar dolaşardı, burada mən qarantiyam. Azərbaycan xalqının kültürünü, mədəniyyətini heçə sahib ki, onu barbar kimi özünə tanıtmağa ki, güya biz bu ölkədə ən müasir adamlar bizik və müasirliyin kültürün qarantı da bizik. Və biz getsək bu ölkədə elə hamı bir-birinin başını çəkib Allahu Əkbər deyib cihada çıxacaq. Yəni nəyə görə? Çünki Azərbaycan xalqının özündən bədbinvan olması, belə düşünməsi, məhz onların gücü bundadır. Onlar da bunun fərqindədir və bu gücü çox məharətlə istifadə edirlər və bütün xalqa zəhər kimi hər gün buraxırlar, istehsal edirlər.
digər bir yandan Azərbaycan xalqının mənəvi, əxlaqi, bütün düşüncə tərzini sökməklə məşğuldur bu xalq. Biz bəzən uzaqdan o siyasi məsələlərə, iqtisadi məsələlərə o qədər qabarıqdır ki, doğrudan da ölkədə biz bunların fonunda Azərbaycan xalqının bütövlükdə bizim mənəvi, əxlaqi dəyərlərimizin, sosial kodlarımızın necə dağıldığının fərqində deyilik və inanın ki, əslində bu sosial kodlar, bu mənəvi dəyərlərin pozulması, bizim necə deyər, o kodumuza müdaxilələrin edilməsi əslində bunlar da necə deyərlər, bilincli şəkildə həyata keçirilir. Təsadüf heç nə yoxdur. Azərbaycan televiziyalarının ASTV səviyyəsində idarə olunması siz elə bilirsinizmi? Təsadüfüdürmü? Yəni bu ölkədə doğrudan mı heç istedadlı bir aparıcı yoxdur, heç istedadlı bir müğənni yoxdur, heç istedadlı bir şərhçi, bu ölkədə iqtisadi durumu şərh eləyən iqtisadçı, politoloğu yoxdur. Niyə bütün günü ölkədə şov göstərilir? Ona görə ki, bilincli şəkildə bu həyata keçirilir. İnsanlar sadəcə bu əyləncə ilə, bu aşağı səviyyəli söhbətlərlə uyuşdurulur. Bəli, dedikodu səviyyəli məsələlərlə insanların vaxtın, enerjisini, düşüncəsini zəbt edirlər. Doğrudur. Bilirsən, Azərbaycan xalqını salıblar depressiyaya. Depressiya olan insan da ciddi düşünmək istəmir. Onun gücü yoxdur, qüvvəti yoxdur. Yüngülə qaçır. Boş şeylərə qaçır. Çünki depressiv insan ağır şey qaldıra bilmir axı düş psixoloji olaraq. Salıblar depressiyaya və depressiv insanın qidası nədir? Yüngül şeylər. Davamlı da onunla qidalandırırlar Azərbaycan xalqını.